Türkiyə, Finlandiya və İsveçdəki səfirlərini dəyişdirib. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan sərəncam imzalayıb. Sərəncama əsasən Türkiyənin xarici ölkələrdəki 23 səfiri geri çağırılıb, 25 diplomatik nümayəndəliyə isə yeni rəhbər təyin edilib. Beləliklə, Finlandiyadakı səfir Mehmet Bakur Erkul'un yerinə Beynəlxalq Təbliğat və Mədəniyyət Məsələləri üzrə baş katib Deniz Çakar, İsveç Krallığındakı səfir Hakkı Emre Yuntun yerinə isə iki tərəfli siyasi məsələlər üzrə baş direktor Can Tezel təyin olunub.